8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə əməkdaşlarımız şəhid ailəsində olub. Onlar Ceyhun Ağayevin ailəsini ziyarət ediblər. 8 Mart münasibəti ilə Salyanda şəhid Ceyhun Ağayevin ailəsi ziyarət olunub. Ceyhun Ağayev antiterror tədbirləri nəticəsində Ağdərə istiqamətində qəhrəmancasına şəhidlik zirvəsini ucalıb. O, 44 günlük vətən müharibəsində tankçı kimi şücaət göstərərək düşmən hədəflərini darmadağın edərkən yaralanmışdı. Şəhidin anası Gülqayd Ağayeva deyir ki, oğlum öz arzusu ilə hərbiçi oldu. Gülqayd ana deyir ki, 8 Martda ilk təbriki Ceyhundan qəbul edirdim. Mənə dedi ki, ana, mənim şəkilimi vurarsan həyətdə. Başı o dik tutarsan, sən qəhrəman anası olasan. Həməşə də oturub baxarsan şəkilmə, deyərsən şəhid balam, qəhrəman balam. De, heç vaxt unutmayıb, ad günlərimdə, 8 Martda, yeni ildə hər dəfə maraqlanırdı. Şəhidin həyat yoldaşı Nurayna Ağayeva deyir ki, Ceyhunun hərbiçi olmasına heç zaman qarşı çıxmadım. Əksinə, onun bu yolu seçməsinə sevindim. Hərbiyə gedəndə, yəni onu dəstəkləyən insanlardan biri də mən olmuşam. Həyat yoldaşı kimi hər zaman onun verdiyi qərarların yanında olmuşam. Müharibədən heç bir söz danışmırdı, heç evdə heç bir söz danışmırdı. Ona görə mən heç inanmırdım ki, o şəhid ola bilər. O keçən 2-8 martında o evdə idi və qızın adı mənə də sonuncu hədiyəm bu barmağımdakı bu üzüyü olub. Mən atamdan fəxr duyuram. Atam həmişə 8 martda bayramların hamısına təbrik eləyirdi. Mən hədiyə alırdım. Mən atamın sayəsində Xankəndidə olmuşam. Prezidentin həyat yoldaşı ilə görüşmüşəm. Mən qardaşımla fəxr edirəm, qürur duyuram. Mənim Ceyhun kimi qeyyətli qardaşım var. Hər dəfə zəng eləyərdi, ilk zəng eləyənim olardı. Hər dəfə də təbrik eləyərdi. Qeyd edək ki, şəhid Ceyhun Ağayev ailəsinə əməkdaşlarımızla yanaşı doğulduğu Şorsulu kəndinin fəalları da ziyarət edib. Ailənin qadın üzvlərinə hədiyyələr təqdim edərək daima onların yanında olduqlarını bildiriblər. Şəhid Ceyhun Ağayevin şərəfli döyüş yolu ölkə prezidenti İlham Əliyev tərəfindən yüksək qiymətləndirilib. O, Su Qovuşanın azad olunmasına görə medalı, Vətən müharibəsi iştirakçısı medalı, Cəsur döyüşçü medalı, Azərbaycan ordusunun 100 illiyi yubileyi medalı, ölümündən sonra Vətən uğrunda medalı və 3-cü dərəcəli Vətənə xidmətə görə ordeni ilə təltif olunub. Yaqub Mehdioğlu, Vüqar Qalibovoğlu, Nüşabə Hidayət qızı, Space Xəbər, Salyan, Şorsulu.